İzləyicilərimiz, Leningrad proyekti mərkəzdə. Axtarırsan, gəl. Çox qəşəng bir mənzilimiz satışa çıxıb. Qiymət də münasibdir. Hər birini salamlayıram Xırdalan şəhərində. Xanımlar və bəylər, getdi mənzilin təqdimatına doğru. İpoteka yararlı bir mənzildir. Kupcalı. Əsas giriş hissəsi bax. Girişdə evdə nə görsəniz hamısı qalır. Bunu əvvəlcədən deyim, sonra deməyin ki, saxladın axıra. Qiymətə bax hələ. Qiymət də möhtəşəmdir. Neçə idi? 70 75 75.450 manat. 50 manat da belə getdi. Giriş hissəsində şkafıdır. Burada yerləşir sanuzeli, buna bax. Ay, köhnə binalar həqiqətən də geniş olur. Sanuzelin genişliyinə bax. 5 mərtəbəli Leningrad proyekti binanın ikinci mərtəbəsidir. Düz mərkəzdə, bazarın içində. Burada yataq otağıdır, yataq mebeli də hamısı təzədir bax. Şkaflardır, sağda solda şkafıdır. Pəncərəsidir, bax görsən radiatorıdır, kombisidir, hamısı var. Bax gəbərir, əla. Görsən səliqə səhmanla. Xalçasına kimi var ha, xalçasına kimi. Keçdik buradan evin zalına. Çox genişdir, buna bax. Geniş zal. Lüstrü, divanı, televizor altlığı, televizoru, kondisioneri, pərdəsi, lüstrü, hər şey var. Vay yıxılmışdım. Qiymət 75 min, 75 min. 450 manat. 450 manat. Stol stul da var bax burada. Gəl qardaş, çək də arada bir tərpən, xahiş edirəm. Bizə əziz izləyicilərimiz güclü operator lazımdır. Burada radiatorlar da oradadır, stol stulu buradadır. Soyuducu burada yerləşdirib və mətbəxə bax. Həqiqətən mətbəx ürəyi açandır. Buna bax. Mətbəx qəşəngdir. Məsələn, mətbəxə də pəncərə düşüb. Xanımlar və bəylər, sağ olun videonu bəyəndiyiniz üçün. Hər birinizi dəvət edirəm, gəlin baxın. Gəl al da. Sağ ol.